Paşayev Baxşiş Xan Əhmədoğlu 1 may 1936-cı ildə Ağdam rayonunun Əhmədəvar kəndində dünyaya göz açıb. Təhsilini burada alıb. 1988-ci ildə müharibənin ilk qığılcımları görünəndə xalq hərəkatına qoşulmağa özünə borc bilib. O, Qarabağ Müdafiə Şahinləri dəstəsinin fəal döyüşçülərindən biridir. Cəbhə yoldaşları arasında Ağsaqqal ləqəbi ilə tanınan Baxşiş, mahir atıcı olmaqla yanaşı, həm də cəsur kəşfiyyatçıydı. Hətta 1992-ci ildə Şuşakənd ermənilərin mühüm döyüş möqtələrini məhv etmək üçün bələdçilik edib və həmlə uğurla yekunlaşıb. 1992-ci ilin iyulun 12-sində mənfur düşmən yenə çirkin əməlini yerinə yetirməyə səy göstərdi. Baxşiyeşin dəstəsi cavab olaraq düşmənin 7 postunu ələ keçirdi. Amma qəfil açılan düşmən gülləsi xalqımızın minlərlə igid oğlu kimi onun da ömrünə qıydı. O, Ağdam rayonunda Şəhidlər xiyabanda dəfn edilib. Azərbaycan Respublikası Prezidentinin 7 dekabr 1992-ci il 350 salı fərmanı ilə Paşayev Baxşiş Xan Əhməd oğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Siz qəhrəmanlar heç vaxt bizləri yadından çıxmarsınız, həmişə bizim yadımızda qalarsınız.